çağırıblar məni. İnanıram ki, bu bizim həyatımızda dönüş nöqtəsi olacaq. Öz də mən istəyən obrazda. Özümü bu obrazda görürəm. Narahat olma, ana, hər şey yaxşı olacaq. Çoxlu pul qazanıb səni də müalicə eləyəcəm, görərsən. Allah razı olsun. Gel oğlum gel. Mənim siz dediğiniz obrazda kızla gəlbilər. Siz gözləyirlər. Yaxşı oğlum. Sen git. Mənim de bir bazı işim var. Tarım gel. Oğlum. Yaxşı ama inşallah tanış olarak görəkməyi bacarırlar. Birinci başlayaq sizden gözəliniz. Salam, ben Məmməd Gülər, Azərbaycan Dövlət Mədəniyyət ve İncəsənət Universitetini bitirmişəm. Dram teatr aktyorluğu, xalq artisti Vidadi Həsənovun tələbəsi olmuşum. Yaxşı Gülər, inşallah bacarığınızı yoxlayarıq. Görürük də nəyə qalırsınız. İndi sözünüzü təqdim edin, gözəliniz. Mənim adım Aykadır. Mən kompleksiz aktrisiyim. Və aktyorluq kursunu bitirmişim. Sən necə Gülər xanım kimi incəsənətə oxumamısın? Nə mənası var? Onsuz da incəsənəti bitirən insanların əksəriyyətinin istedadı yoxdur. Əsas ürəkdən gəlməkdir. Nə deyirəm ki? Sən də bacarığı yoxlayarıq. Görəyə nəyə qalırsın? Bəs sənin adın nədir, gözəl qız? Əsgər müəllim, mənim adım Nurkadır. Heç yeri bitirməmişəm. Amma bu sənətə çox həvəsim var. Lap yaxşı Nurkadır. Nə deyirəm ki, həvəsim var deyəndə ki, lazım olan obrazı verəcəm sizə. Hansız yaxşı oynadınız, onu da çəkəcək də. Bizdən nə gedir ki? Yaxşı. Sizin oyunumuz çox xoşumuza gəldi. Zəhmət olmasa, gəlin də mənlə oturaq. Gəlin oturun Gülər xanım. Çox xoşuma gəldi. Sən istəsən, sən qabağa çəkə bilərəm. Əsgər müəllim, mən özümdə bu potensialı görürəm. İnşallah Allah bir qapı açar, xeyirlisi, yaxşı olar. Bilirsən, Gülər, əslində qapı açılmağına açıla bilər, amma gerək sən özün də nəsə istəyəsən də. Şərəfsiz. Sən elə buna bax, özünü elə aparır ki, elə bil xalq artisti zaddır. Səndən heç nə olan deyil. Heç nə? Rəman, Aykan çağır oradan gəlsin. Salam əsgər müəllim. Salam Ayka, bilirsən də, sənin oyununda, gözəlliyində çox xoşuma gəldi. Bilirəm əsgər müəllim, bilirəm. Aktrisanın yolu rejissor otağından keçir. Cəbil eləyək də. Mən obra aktrisanı da yoxlayım. Axşam səni də çağırım. Obrazı nəyi var, məşq edirik. Yaxşı, onda içimizə olaq ki, daha maraqlı olsun. Yox, iki nəfərə. Axşam gözləyəcəm sən. Yaxşı.
Heba! Nurkan'ı da çağır. Bu işi yekun aşıra. I'm flying. I'm flying high like a bird. But my fluttering wings can keep you from pulling me down. Əsgər müəllim, mənə o brezi verməyəcəksiniz. Mən hər şeyi bacarıram axı. Elə şey olar ki, balam, sən obraz verməyin, balam. Gövül eləyək də. Sabah, axşam gəlirsən bura. Obrazı, nəyi var, məşq eləyirik də. Yaxşı? Baş üstə, əsgər müəllim. Şunlar olsun. Kuzum, yaxşı, görüşərik. Yaxşı. Reva! Gel görüm otağa! Reva nerede kaldın? Bana bak. Ben mi? O gülerdi, ne zibildi. Rəddeliysen onu geçsin. Onun obrazını verirsen Aykaya. Əsgər... Bir de o... Sözümü kəsmə! Bir de onun qadı nədir? Bir dənə obraz verirsən ona da... Ləzzətli obraz olsun ha, yaxşı. Onu da sal səhniyə. Birisi gün gələcək, onu da məşq elətdirəcək. Əsgər müəllim, işinizə qarışmaq kim olmasın? Bunların içindən yaxşısının gülər oynadı. Niyə onu seçmədiniz? Niyə gülər seçmədiniz? Nə deyirsən? Sən xəstəsən, hə? Mən bilmirəm, kimə nə obraz vermək lazımdır, kimə nə eləmək lazımdır. Daba cəhənnəm oldu deyim elə. Gey. Oldu. Axmaqım, axmaq. Mən axı onların hamısına yaxşı oynayırdım. İndi anama mən nə deyəcəm? Necə deyim ki, bu şərəfsiz rejissor məndən başqa şeylər tələb elədi? Rejissorlar rejissorlar fikirləşirlər ki, aktrisasansa deməli başqa yollarla qabağa getməlisən. Yox, əsgər müəllim, yox. Sənin kimi 1000 dənə rejissor olsa da, mən öz sənətimlə qabağa gedəcəm.